Verilir buyursun. Hürmetli tədbir iştirakçıları, mən evvela her birinize teşekkür ederim ki, bak bugün bu kompleksin açılışına gelipsiz. Ve bugün bu tədbirde çoxlu şehit ataları, şehit anaları var. Her birinin karşısında baş eğirəm, her birinin ellerinden öpürəm. Bugün biz toplaşmışıq bu tədbirdə şəhid balamız Rəvan balamızın, mən təkcə Rəvan balamızın demirəm. Bu şəhid bulağı kəndimizin bütün şəhidlərinin adınadır. Bax, onların hər birinin şəkilləri burada Rəvan balamız kimi onun yanında hər birinin şəkilləri döyülüb. Bugün bu məclisə toplaşan, bu tədbirə toplaşan bütün qonaqlarımız bu bulaqdan axan su təkcə su deyil. Bu bulaqdan axan su vətənimizə olan sevgidir, şəhidlərimizə olan ehtiramdır. Bu bulağın qarşısından keçən hər kəs özü özlüyündə başa düşür ki, şəhidlərə hörmət lazımdır. Şəhidlərə həmişə ehtiram lazımdır. Həmişə bu kompleksə boylanıb baxanda o vətənə olan sevgisi bizim balalarımızın günü-gündən çoxalacaq. Və mən bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Musa müəllimə də təşəkkür edirəm. Çox sağ olsun ki, mənə söz verdi. Mən də Rəvan balamıza bir şeir həsr eləmişəm. Və təkcə Rəvanımıza deyil, kəndimizin bütün şəhidlərinə mən şeir həsr eləmişəm və Rəvan balamıza da bir şeir həsr eləmişəm. O şeiri mən daha bugün də deməyib, mən onu nə vaxt deməliyəm? Ona görə deyirəm ki, elə bir zirvəyə ucalmışsınız ki, ölməzlər zirvəsi adlanır Rəvan. Qan töküb, can verib zəfər çaldınız, vətən sayənizdə şadlanır Rəvan. Adını tarixə yazan igidim. Vətən qəhrəmanım, ay el şəhidim. Şəhidlər, rəvanlar ölməzdir dedim. Ruhum səmalardan boylanır rəvan. Məzarın ant yerim, qurur yerimdir. Müqəddəs ocağım, əziz firimdir. İgidliyin dastanımdır, şeirimdir. Qələmim, varağım odlanır rəvan. İntiqam deyir ki, tək mən yanmıram, şəhid xəbərinə el yanır rəvan, el yanır rəvan. Bugün mən şəhidimizin atasına, anasına onların qarşısında baş əyirəm. Məhəmməd Ələm, Allah səbir versin deyirəm sizə. Səhnə bibi, sizin başınız eləcə də bu tədbirdə iştirak ilə bütün şəhid atalarının, analarının başları ucadır. Biz sizlərin sayənizdə bu vətən torpağın üzərində gəzirik. Şəhid balalarımızın sayəsində ayağımızı bu torpağa basırıq. Qoy onların ruhu şad olsun. Bir də Musa müəllim, mən sizlərdən üzr istəyirəm. Hər bir tarixi abidəni tikən bir abidə olanda ilk öncə onun memarının adı çəkilir. Tarixdə çoxlu abidələr olub və o abidələri tikən memarların adı çəkilir ki, bu abidəni filan usta dikib. Bizim bax bu abidəni, əziz qonaqlar, təmənnasız olaraq elimizin, obamızın dəyərli bir oğlu, usta qəfər, həm də şəhid qardaşı o tikibdi. Tək bu abidəni deyil, həm də qəbristanımızda şəhidimizin xatirəsinə olan hovuzu da tikibdi, həm də təmənnasız olaraq. Qəfər qardaşımla bərabər bu kompleksdə əməyi olan, əziyyəti olan hər kəsin qarşısında mən baş əyirəm. Buyurun.